Təsəvvür edin ki, səhər tezdən durmusunuz və xəbər lentini sürüşdürürsünüz. Aha, hər gün etdiyimiz kimi. Tamamilə. Yəni əksəriyyətimiz bunu avtopilotda edirik. Və gözünüzə cəmi 9 sözdən ibarət, olduqca adi görünən bir başlıq sataşır. Söhbət hansı başlıqdan gedir? Yazılıb ki, qonşu ölkədə də evləri su basdı, sel gəlib. Hə, yəni çox sadə görünür. Bəli. Siz ehtimal ki, bu qısa cümləyə, bilirsiniz, 1 saniyədən də az vaxt sərf edirsiniz, ekranı aşağı çəkib, dərhal növbəti xəbərə keçirsiniz. Düzdür, çünki gün ərzində yüzlərlə belə xəbər görürük. Məhz. Amma bugün bu dərindən araşdırmamızda biz fərqli bir şey edəcəyik. Biz o ekranı donduracağıq, sizinlə birlikdə, bəli, bizi dinləyən sizə müraciət edirəm. Bu 9 sözlük cümlə bizim bugünkü tək mənbəyimizdir. Və bu sözün açığı çox qeyri-adi bir təcrübədir. Yəni biz adətən Adətən böyük məqalələr, nə bilim, hesabatlar təhlil edirik. tamamilə elədir, amma bəzən ən dərin mənalar bax belə ən qısa mətnlərin içinə sıxışdırılır. Yəni sizin təqdim etdiyiniz bu 9 söz sadəcə informasiya ötürmür. Bəs nə edir? Oxucuda müəyyən bir hiss yaradır. Yəni onun əvvəlcədən sahib olduğu biliklərə istinad edir və bəlkə də ən əsası fəlakət anında bizim dünyaya baxış bucağımızı formalaşdırır. Çox maraqlıdır. O zaman gəlin bu cümləni necə deyərlər, cərrahi dəqiqliyi ilə hissələrə bölək. Gəlin. Cümlə belə başlayır. Qonşu ölkədə də evləri su basdı. Mən dərhal cümlənin ortasındakı o kiçik də ədatından başlamaq istəyirəm. O də ədatı əslində hər şeyi dəyişir. Bəli, yəni o qədər xırda və gündəlik bir sözdür ki, qrammatika dərslərindən kənarda, bilirsiniz, heç vaxt diqqətimizi cəlb etmir. Aha. Amma cümlənin içinə yerləşdirildiyi an, hər şey fərqli bir rəng alır. Sizcə jurnalist və ya redaktor niyə sadəcə qonşu ölkədə evləri su bastı yazmayıb? Yəni o balaca də ədatı mətnə nə qatır sualını verirsiniz? Tam olaraq bunu soruşuram. Baxın, burada ən heyran edici məqam odur ki, o balaca də əslində mətnlə oxucu arasındakı səssiz bir razılaşmadır. Dilçilikdə yüksək kontekstlə adlanan bir anlayış var. Yüksək kontekstli, yəni əvvəlcədən nəsə bilinməlidir. Məhz, elədir. Əgər mən cümləyə də və ya yəni həmçinin əlavə edirəmsə, mən artıq sizin nə isə bildiyinizi fərz edirəm. Aha, yəni arxada yazılmamış bir məlumat var. Bəli, mən hesab edirəm ki, siz əsas hadisədən xəbərdarsınız. Yəni bu xəbəri oxuyan şəxs onsuz da öz ölkəsində və ya öz bölgəsində baş verən sel fəlakətini yaşayır. Ya da ən azından bundan çox yaxşı xəbərdardır. Sanki cümləyə yazılmamış bir birinci hissə əlavə olunur. Tamamilə. Sanki redaktor deyir ki, biz ikimiz də bilirik ki, vəziyyət bizdə necədir, bax, eynisi onlarda doldu. Bir dəqiqə, yəni gəlin buna bir qədər tənqidi yanaşaq. Bəlkə biz bu məsələni lüzumsuz yerə gəlizləşdiririk. Necə yəni? Bəlkə bu sadəcə xəbər agentliyinin başlığı qısa tutmaq, necə deyərlər, yerə qənaət etmək cəhdidir. Yəni, bizim ölkədə sel olduğu kimi, qonşu ölkədə də sel oldu kimi uzun bir cümlə yazmamaq üçün... Tənbəl bir jurnalistika gedişi? Bəli, tənbəl bir gediş, deyilmi? Sizin bu şübhəniz tamamilə anlaşılandı. Bəli, yəni bu cür ixtisarlar çox vaxt praktiki səbəblərdən yaranır. Məsələn, telefon ekranında simvol məhdudiyyəti var. Aha, hamımız telefondan oxuyuruq onsuz da. Düzdür. Lakin bir şeyin praktiki məqsədlə edilməsi, onun yaradacağı psixoloji təsiri heç vaxt sıfıra endirmir. Niyyətin tənbəllik və ya ustalıq olmamasından asılı olmayaraq, oxucunun beyni o də ədatını oxuduğu an tam fərqli bir rejimə keçir. Maraqlıdır. Hansı rejimə? Ortaqlıq rejiminə bu söz xəbəri ekskluziv edir. Təsəvvür edin ki, məsələn, 10 il sonra kimsə və ya dünyanın tamam başqa bir qicəsində yaşayan bir nəfər bu xəbəri oxuyur. Yəqin ki, heç nə başa düşməyəcək. Bəli, o, həmin o də ədatının arxasında hansı kontekstin dayandığını bilməyəcək. Əsas selin harada olduğunu anlamayacaq. Bu xəbər yalnız və yalnız həmin o gün, həmin bölgədəki konkret insanlar üçün oxunaqlıdır. Yəni, o, ortaq bir dərdi, müştərək bir təcrübəni qabardır. Tam olaraq. Müştərək təcrübə məsələsi doğrudan da dərindir, çünki
Bu problemi xarici, yəni abstrakt bir hadisə olmaqdan çıxarır. Mənim ağlıma bilirsiniz belə bir mənzərə gəlir. Buyurun. Təsəvvür edin ki, xəstəxananın dəhlizində oturmusunuz, pis bir diaqnoz almısınız və özünüzü dünyanın ən bədbəxt, ən tənha adamı hiss edirsiniz. Çox ağır bir vəziyyətdir. Bəli. Və birdən yanınızdakı adam sizə dönüb deyir ki, mən də eyni diaqnoz almışam. Aha, o D kəlməsi. Məhz. O D sözü sizi birdən-bir o tənhalıqdan çıxarır, ortaq bir qrupun içinə salır. Sanki dərd yarıya bölünür. Düzdür, bu çox güclü bir analogiyadır. Bəs sel kontekstində bu necə işləyir? Yəni evimizi su basanda qonşunun da evini su basması bizə təsəlli verir, yoxsa Yoxsa bizi daha da qorxudur. bəli, fəlakətin miqyasının böyüklüyünü göstərib ümidimizi qırır. Baxın, bu psixologiyada çox fundamental bir paradoksdur. Və bizim üzərində danışdığımız bu cümlə məhz o paradoksun üzərində gəzişir. İki tərəfi kəsən qılınc kimi. Elədir. Bir tərəfdən sizin dediyiniz kimi o tənhalıq illüziyası qırılır. İnsan travmatik hadisələrdə ilk olaraq niyə məhz mən sualını verir öz-özünə. Aha, niyə mənim evim? Bəli. Başqalarının da eyni vəziyyətdə olduğunu bilmək o kognitiv yükü yüngülləşdirir. Amma digər tərəfdən fəlakətlər zamanı miqyasın böyüməsi çox qorxuludur. Çünki kömək gəlməyə bilər. Tamamilə. Əgər yalnız sizin məhəlləniz su basıbsa, qonşu ölkənin və ya qonşu şəhərin sizə köməyə gələcəyini ümid edə bilərsiniz. Traktorlar gələcək, xilas edicilər gələcək. Aha, amma qonşu ölkədə də selin olması o deməkdir ki, O deməkdir ki, xilas edən tərəf yoxdur. Hər kəs qurbandır. Bu artıq təcrid olunmuş bir fəlakət deyil, bu qlobal bir xaos hissinə keçiddir. vay, yəni cəmi iki hərfdən ibarət bir söz həm ortaq dərdin təsəllisini, həm də dəhşətli bir köməksizlik qorxusunu özündə daşıyır. Dilin gücü məhz buradadır. Yaxşı, gəlin indi mənbənin növbəti sirrinə keçək. Bax, bura həqiqətən çox maraqlıdır. Qonşu ölkə ifadəsi. Aha, anonimlik məsələsi. Bəli, biz jurnalistika fakültəsində öyrənirik ki, xəbərin əsas məqsədi, yəni kim, nə, nəyə, nə vaxt və harada suallarına dəqiq cavab verməkdir. Standart qayda budur. Amma bu başlığın müəllifi harada sualının cavabını sanki qəsdən və ya instinktiv olaraq bulandırır. Tamamilə qeyri-müəyyən saxlayır. Niyə sadəcə Gürcüstanda, Rusiyada, İranda və ya hər hansı başqa bir coğrafi ad yazılmayıb? Niyə məkan bu cür anonimləşdirilib? Əgər bunu daha böyük mənzərə ilə əlaqələndirsək, görərik ki, mütləq coğrafiya ilə nisbi coğrafiya arasında çox böyük bir qavrayış fərqi var. Mütləq və nisbi coğrafiya. Biraz açaq bunu. Əlbəttə, mütləq coğrafiya xəritədir. O, koordinatlardır, dövlət adlarıdır. Siz xəbərdə hər hansı bir ölkənin, belə deyək, rəsmi adını oxuduğunuz an, beyniniz dərhal fərqlilikləri xatırladan bir arxiv açır. Yəni, mən dərhal o ölkəni gözümün qabağına gətirirəm. Bəli, siz o ölkənin bayrağını, dövlət sərhədlərini, gömrük məntəqələrini, siyasi rəhbərliyini təsəvvür edirsiniz. Beynimiz avtomatik olaraq bir sərhəd xətti çəkir. Və deyir ki, bu hadisə o xəttin o tərəfində baş verir. Məhz, bizə aid deyil hissi yaranır. Lakin qonşu sözü tamamilə fərqli bir mexanizma ilə işləyir. Bu artıq nisbi coğrafiyadır. Nisbi coğrafiya çox düşündürücüdür. Amma yenə də, yəni, oxucu qonşu ölkənin kim olduğunu əslində onsuz da bilir axı, elə deyilmi? Necə yəni bilir? Yəni, biz əgər xəbəri oxuyuruqsa, onsuz da kontekstdən şuuraltımız avtomatik olaraq xəritədəki ölkələrdən birini ora yerləşdirir. Yəni, biz bu qədər asanlıqla aldanırıq. Biz aldanmırıq. Xeyr. Sadəcə, beynimizin diqqət mərkəzi dəyişdirilir. Sizin bu cümlədə ən çox diqqətinizi çəkən nədir? Məsafənin itməsi. Tamamilə. Təsəvvür edin ki, sizə belə bir məlumat verilir. Taleh küçəsindəki 5 nömrəli evdə yanğın var. Siz o küçəni tanıyırsınızsa, yəqin ki, biraz narahat ola bilərsiniz. Amma çox güman ki, sakit qalacaqsınız. Çünki sizdən uzaqdır. Düzdür. Amma mən qapınızı döyüb desəm ki, qonşunun evi yanır. Sizin reaksiyanız tam fərqli olacaq. Dərhal ayağa fırlanacam. Bəli. Hər iki halda bəlkə də söhbət eyni evdən gedir. Amma qonşu kəlməsi o məsafəni ləğv edir. O, təhlükəni birbaşa fərdi təhlükəsizlik zonamıza daxil edir. Yəni, ölkə adının çəkilməməsi bizim məsələyə siyasi filtrdən baxmağımızın qarşısını alır. Elədir.
İnsanların fərqli ölkələrə qarşı simpatiyası və ya antipatiyası ola bilər. Amma qonşu sözü empatiyanı məcbur edir. Qonşunun evinə dolan su, yəni gec-tez sənin də həyətinə dolacaq. Mən bunu gündəlik ünsiyyətimizdəki şablonlarla əlaqələndirmək istəyirəm. Məsələn, əgər kimsə dostum zəng etdi deyirsə, bu çox şəxsi, çox isti bir bağ yaradır. Aha. Amma mənə desə ki, Əhməd zəng etdi və mən o Əhmədi tanımıramsa, bu mənə heç nə ifadə etmir. Çox gözəl bir müqayisədir. Yəni bizim mənbəmizdəki qonşu ölkə ifadəsi də bəlkə eyni funksiyanı daşıyır. Ad çəkməyərək hadisəni hər kəsin fərdi qorxularına uyğunlaşdırır. Sanki oxucuya deyilir ki, öz qorxularını bu boşluğa yerləşdir. Tam olaraq. Dövlət sərhədləri xəritədə qara xətlərlə çəkilir. Yəni hamımız bunu bilirik. Amma təbiət fəlakətləri o xətləri tanımır axı. Sərhəd yalnız insanların icad etdiyi bir şeydir. Məhz belədir. Sərhəd təbiətin konsepti deyil. Və bu bizi cümləmizin ikinci hissəsinə, bəlkə də ən amansız hissəsinə gətirib çıxarır. Yaxşı, bütün bunlar nə deməkdir sualını verməliyik. Gəlin mənbənin davamına baxaq. Evləri su bastı, sel gəlib. Bax, burada da dilin özündə, qrammatik quruluşda çox dərin bir dinamika gizlənib. Bəli, mən bu cümlənin quruluşunu analiz edəndə ortada bir növ qüvvələr nisbətinin toqquşmasını görürəm. Kimin güclü, kimin zəif olmasının toqquşması. Necə yəni? Mənbəmiz evlər su bastı deyir. Evlər burada passivdir. Onlar hərəkət etmirlər. Sadəcə zərər çəkirlər. Bəli, insanın qurduğu, dörd divar arasına sığındığı, bütün o təhlükəsizlik hissini bağladığı o möhkəm evlər birdən-birə kənar bir qüvvə tərəfindən idarə olunmağa başlayır. Su bastı, yəni evlər, dolayısıyla da insanlar hadisənin sadəcə qurbanıdır. Bu çox vacib bir sual yaradır. Təbii fəlakət mənbədə necə təsvir edilir? Təbiət hadisələrini təsvir edərkən istifadə etdiyimiz dil əslində bizim onlara qarşı duyduğumuz instinktiv qorxunun inikasıdır. Aha, yəni dillə qorxumuzu göstəririk. Düzdür. Biz təbiəti heç vaxt hərəkətsiz, sadəcə necə deyərlər, fizika qanunlarına tabe olan bir mexanizm kimi təsvir etmirik. Biz onu canlı, iradəsi olan varlıq kimi görürük. Cümlənin birinci hissəsində bəşəriyyət passiv qurbandır. Bəs subyekt kimdir? Subyekt cümlənin lap sonunda tərtəmiz bir qətiyyətlə təqdim olunur. Sel. Bax, məni ən çox maraqlandıran o sel gəlir ifadəsidir. Bayaqki şübhəmi yenidən dilə gətirmək istəyirəm. Buyurun. İnsanlar min illərdir ki, qasırğalara, tayfunlara insan adları verirlər. Biz külək əsir, yağış yağır, sel gəlir deyirik. Bəlkə bu da sadəcə dilin kök salmış bir vərdişidir. Yəni, biz mənbəyə baxıb, aha, jurnalist seli bir canavara bənzədib deməklə biraz şişirtmirik ki? Yox, biz bunu şişirtmirik. Çünki dilin o şəkildə təkamül etməsinin özü elə əsas məsələdir. Niyə elə təkamül edib bəs? Niyə xalq dilində fəlakətlər həmişə gələn və ya vuran, aktiv varlıqlar kimi formalaşıb? Çünki insan beyni idarə edə bilmədiyi nəhəng bir güclə qarşılaşanda ona şuur yükləməyə meyillidir. Şuur yükləmək? Bəli, bu psixologiyada subyektin aşkarlanması və ya ingiliscə agency detection adlanır. Çox maraqlı termindir. Necə işləyir bu? Təsəvvür edin ki, qədim dövrdə qaranlıqda kol tərpənir. Bizim əcdadlarımız onu sadəcə külək olduğunu deyil, kolda gizlənmiş bir yırtıcı olduğunu düşünürdülər. Hə, yaşamaq üçün belə düşünməli idilər. Tamamilə. Eyni ilə su səviyyəsi qalxanda da biz bunu sadəcə hidroloji bir fakt kimi qəbul etmirik. Biz onu üstümüzə yeriyən, evimizə soxulan, qapını qıran bir düşmən kimi görürük. Aha, heç kimdən icazə almayan bir düşmən. Sel gəlib cümləsindəki gəlib feili o qədər canlıdır ki, siz o suyun palçıqlı, aqressiv və qarşısı olunmaz hərəkətini az qala vizual olaraq görürsünüz. Sizin bu subyektin aşkarlanması konsepsiyanız həqiqətən hər şeyi yerinə oturtdu. Bu məsələyə tamam başqa bir elmi dərinlik qatır. Yəni biz selə sadəcə olaraq passiv bir təbiət hadisəsi kimi yox, qapımızı döymədən içəri girən bir işğalçı kimi yanaşırıq. Düzdür. Bəs bu cümlənin quruluşundakı o tiri işarəsinə nə deməli? O işarə çox həlledicidir. Fikir vermisinizsə, xəbər cümləsi ilə xronoloji ardıcıllığı pozur. Yəni, məntiqlə səbəb əvvəl, nəticə isə sonra gəlməlidir. Məsələn, mənbə
Qonşu ölkəyə sel gəldi və evləri su bastı formasında yazıla bilərdi. Amma tam tərsi baş verir. Bəli. Əvvəlcə nəticə verilir. Evləri su bastı, sonra tirə qoyulur, cümlə qəfildən kəsilir və mənbəyə, yəni səbəbə qayıdılır. Sel gəlib. Bu quruluşun xüsusi bir psixoloji səbəbi ola bilərmi? Səbəb oxucunu fəlakətin içindəki insanın yaşadığı xronolojiyaya salmaqdır. Necə yəni? Tərsinə xronoloji? Bəli, insan fəlakəti yaşayanda xəbərdarlıq almır ki. Əvvəlcə səbəbi, sonra isə nəticəni görmür. Proses tam tərsinə işləyir. Aha, əvvəl nəticəni görür. Təsəvvür edin, insan gecə yuxudan oyanır və ayağının islandığını hiss edir. Evində əşyaların üzdüyünü görür. Bu birinci mərhələdir, şok və nəticə ilə birbaşa toqquşma. Yəni o an beynində hələ tam mənzərə yoxdur? Yoxdur. O sadəcə evini su bastığını görür və yalnız bir neçə saniyəlik sükutdan, o çaşdulluqdan sonra beyni bu məlumatları sintez edir. Pəncərədən çölə baxır və səbəbi anlayır. Sel gəlib. İnanılmazdır. Cümlədəki o tirə işarəsi məhz həmin o bir neçə saniyəlik çaşqınlığı, o travmatik sükutu təmsil edir. Xəbərin oxucusu da həmin qəfil şoku eyni xronologiya ilə yaşayar. Dəhşətdir. Yəni qrammatikanın, söz sırasının özü belə insanın yaşadıklarını simulyasiya edə bilir. Dilin memarlığı belə işləyir. Əvvəlcə nəticənin şoku, sonra duruxma və ən sonda arxadan gələn o amansız həqiqətin, yəni selin qavranılması. Bu bizim travmaya verdiyimiz reaksiyanın tam lingvistik inikasıdır. Tamamilə. Bütün bunları bir araya gətirdikdə biz əslində nə görürük? Gəlin toparlayaq. Bir tərəfdən cümlə bizi də ədatı vasitəsilə regional, müştərək bir travmanın içinə çəkir. O bizi tək buraxmır, amma eyni zamanda fəlakətin miqyasını göstərib bizi qorxudur. İkinci tərəfdən isə İkinci tərəfdən qonşu sözü ilə bütün siyasi sərhədləri yıxır. Hadisəni bilərəkdən coğrafi xəritədən qoparıb birbaşa bizim, necə deyərlər, şəxsi həyatımıza gətirir. Və nəhayət, o təbiətin hücum edən vəhşi iradəsini cümlənin tireli strukturu ilə gözümüzə soxur. Bəli, cəmi 9 sözün içində həm sosiologiya, həm psixologiya, həm də çox güclü bir lingvistik dram var. Sözün əsl mənasında dram. Mətnin bu cür memarlığı heyrətamiz dərəcədə yığcam, lakin eyni dərəcədə sarsıdıcıdır. Oxucu bu cümləni sürətlə keçdiyini düşünür, lakin onun altındakı o emosional və kognitiv yük artıq şüuraltı səviyyədə həzm edilib. Sizi bilmirəm, amma mən artıq o xəbər lentlərindəki qısa cümlələrə heç vaxt əvvəlki kimi baxa bilməyəcəyəm və siz, bəli, hazırda qulaqlıqlarında bizi dinləyən dəyərli dinləyicimiz, onların da baxışı dəyişəcək. Ümid edirəm, siz bu təhlilin nədən bu qədər vacib olduğunu bir anlıq düşünün. Hər gün dayanmadan sürüşdürdüyünüz o ekranlar sizin necə düşündüyünüzü, qonşunuzun dərdinə necə şərik olduğunuzu, bax belə kiçik saniyəlik cümlələrlə dizayn edir. Bu sadəcə dil deyil, bu bizim dünya ilə olan münasibətimizin kodlarıdır. Çox gözəl ümumiləşdirmədir. Amma mən bugünkü bu dərindən araşdırmamızı bitirməmişdən əvvəl məsələyə fərqli bir rakursdan da yanaşmaq istərdim. Buyurun, eşidirik sizi. İstəyirəm dinləyicimizi öz təkliyi ilə baş-başa qalanda düşünə biləcəyi fərqli bir fikirlə tərk edim. Biz bütün təhlil boyu sərhədlərin psixoloji olaraq necə silindiyindən bəhs etdik, elə deyilmi? Bəli, mütləq və nisbi coğrafiya məsələsi. Baxın, təbiət hadisələri heç bir gömrük postunda dayanmır. Su, yəni insanların icad etdiyi xəritələri və ya hansı ölkənin pasportuna sahib olduğumuzu yoxlamır. Suyun vizası yoxdur. Tamamilə. Bəlkə də belə qəfil fəlakətlər sadəcə fiziki evlərimizi dağıtmır, həm də minillər boyu insanlıq tərəfindən tikilmiş o ən böyük illüziyanı, yəni bizimki və onlarınki ayrı seçkiliyinin yalan olduğunu bütün çılpaqlığı ilə yuyub aparır. Çox dərin fikirdir. Bəlkə də sel bizə hər birimizin əslində eyni qorxulara tabe olan, eyni kövrək damların altında yaşayan vahid təbiət vətəndaşları olduğumuzu hatırlatmaq üçün gəlir. Sərhədlərimiz sular altında qalanda, geriyə qalan tək şey ortaq insanlığımız olur. Su həm evlərimizi, həm də bizim o fərqlilik illüziyalarımızı yuyub aparır. Bu, doğrudan da üzərində çox düşünülməli bir fikirdir. Bugün bizə qoşulub bu qısa xəbər başlığının altındakı okeana baş vurduğunuz üçün hər birinizə, əziz dinləyicilərimiz, təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Çox maraqlı müzakirə oldu. Növbəti dəfə xəbər lentini oxuyarkən bir anlıq o sürətli axını dayandırın,
cümlənin altındakı hekayəni, sizə səssizcə göndərilən o gizli ismarıcları görməyə çalışın. Özünüzə və əlbəttə ki, qonşularınıza yaxşı baxın. Görüşənədək.